Salam dəyərli tələbələr. Bu gün ardıcıllıqlar və 4-cü sətrin tamamlanması mövzularının izahına birlikdə baxacağıq. Ardıcıllıqlar mövzusunda bir neçə sual tipi ilə qarşılaşacağıq. Bunlar orijinal, paralel, Fibonacci, rəqəmlərlə işləmə, ədədlərin tərsi və ya sadə ədədlər ardıcıllıqları ola bilər. Bunların izahına çalışdığımız qədər hər tip sualın izahına baxmağa çalışacağıq. Gəlin başlayaq elə birinci sualdan. Deməli, görək ardıcıllığımız necə davam edir. Üsulları qoyuruq bir tərəfə. Hər dəfə toplama ilə çıxma ilə birinci baxırıq ki, neçə azalır və yaxud çoxalır. Baxanda görürəm ki, 2 artdı, elə deyil. Sonra 4 artdı. Sonra 6 artdı. 8 artdı. 10 artıb. Bəs indi növbəti nə qədər artacaq? 2, 4, 6, 8, 10, 12 artacaq. Yəni 54-ün üzərinə 12-sini gəlsəm 66-nın cavabını alaram. İlk sualımız belə. Devam edirik. Yəni vurma da ola bilər. İkinci sualımız 2-yə vurur, sonra 3-ə vurur, sonra 4, yox, yanlış oldu. 2-yə vurur, 3-ə vurur, 2-yə vurur, 3-ə vurur, 2-yə vurur, növbəti 3-ə vuracaqdır. 3-yə vurduqda isə alacaq 432. Devam edirik. Misal üçün, gəlin baxaq 7-ci suala. Görək, belə olduqda nə edirik? Yoldaşlar, 2 dənə sual işarəsi gördükdə daha çox paralel sual olduğunu düşünün. Yəni 2-2 getdiyini düşünün. Baxın, 2-dən 3-ə. Birinci, yəni o üslə baxsaq 2 dənə sual işarəsi verir də, daha tez taparsınız bəlkə də. Baxırıq, 2-dən 3-ə getdi, 1 vahid artdı. Plus 1. 3-dən 4-ə yenə plus 1. 4-dən 5-ə plus 1. İkinci üç bucağıma gedir də, el deyil. 1 atlayırıq, yəni bir dənəsini arada qoyuruq, gəlini atlanırıq. Plus 1. Ondan sonra ikinci üç bucağım 6-dırsa, əslində cavabı tapmışam. Amma gəlin yenə də ikincidən baxaq görək, yenə 14 alırıq ya yox. 5-dən 8-ə plus 3. Niyə yaza bilmədim? Plus 3. 8-dən 11-ə yenə plus 3. 3 artırsa, yenə üzərinə 3-ün gələrəm. Bu da 14 cavabını verər mənə. Yəni 14 və 6 aldıq. Paralel üsul budur. Əvvəlcə baxdığımız birinci, ikinci suallarımız orijinal üsulla, yəni normal davam edir. İkinci üsulumuz isə paralel oldu. Növbəti, yenə gəlin paralel suala baxaq. Yəni bir sual işarəsi, 3 dənə sual işarəsi olması fərqi yoxdur. Bəzən bir sual işarəsi olduqda yenə də paralel baxa bilərik. Devamında 12-ci suala baxaq. Yenə paralel gedəcəyik. Əslində paralel getməyəcək burada nətəri? 3 dənə sual işarəsim var, düzdürmü? Paralel gedirik. Amma 3 dənə sual işarəsi olduğuna görə 3 rəqəmdən 1 baxıram. Baxın necə? 3-dən 7-yə 4 vahid artdı, düzdürmü? 7-dən 2 dənəsini qoyuram arada. 7-dən 11-ə yenə 4 vahid artdı. Deməli necə davam edir? 11-dən 15-ə 4 vahid. 15-dən artıq birinci sual işarəsimə 4 vahid artacaq. 19 alacağıq. Deməli, D, B variantlarım getdi. İndi ikinci rəqəmdən götürürüm. Yenə arada 2 dənəsini qoyacağım. 6-dan 13-ə nə qədər artır? 7, düzdürmü? Plus 7. Bir dənəsini yazacağım, ondan sonra yazmayacağım. 13-dən 20-yə 7 artdı. 20-dən 27-yə 7 artdı. 27-dən ikinci sual işarəmə nə qədər artır? 27-nin üzərinə 7 gələndə bizə edər 34. 9 sonra 34, 19 bağışlayın. 19 sonra 34. Deməli, biz A variantını alırıq. Yenidə üçüncünə baxaq. Buranı silirəm ki, digərinə baxa bilək. 20-dən götürürəm bu dəfə. Yenə arada 2 dənəsi qalacaq. Baxın, 20-dən 17-yə 3 azaldı, minus 3. 17-dən 14-ə 3 azaldı, 14-dən 11-ə 3 azaldı. Axırıncı 3 azalacaq, 8 rəqəmini alacaq. Cavabımız A variantı, düzgün variant qəbul edirik. Növbəti. Devam edirik 14-dən. 14, yoldaşlar, rəqəmlərlə işləmədir. Mən görürəm ki, 121, 49, hətta 169 elə 16-nın özdə kvadrat ədədlərdir, düzdür. Mənim nəsə diqqətimi çəkir ki, bunlar kvadratdır. Bəs 92-dən 121-ə necə gedibdir? Bilirsiniz, 121 nəyin kvadratdır? 11-in kvadratdır, düzdürmü? 11-in kvadratı. Bəs 11-in kvadratı 9, 11, yəni 9 ilə 2-nin cəmi alınmır. 9 ilə 2-nin cəmi eləyir neçə? 11. Kvadrata qaldırdı, yazdı 121. Növbəti. Baxıram ki, 121. Rəqəmlər cəmi neçədir? 4-dür da. 4 bəs
Elə 16'nın kvadratı 16 edir. 4'ün kvadratı 16 edir. Belə deyək də, hər dəfə növbəti üçün rəqəmləri toplayır, danışa bilmədim. Toplayır, kvadrata qaldırır, sonra isə növbəti rəqəm olaraq yazır. İndi 6 ilə 1'in cəmi 7, kvadrata qaldırdım 9. 9 ilə 4'ün cəmi 13, kvadrata qaldırdı, neçə edir? 169. İndi toplayanda 1, 6, 9 edir 16. 16'nın kvadratı bizə verəcək 256'nı. Devam edirik. Növbəti. Baxaq 18-ci suala. Görək necə bir ardıcıllığımız var. Yenə eyni qayda baxıram. Görürəm ki, birdən-birə çox artıb da, düzdür? 6-dan 21'ə. Burada nəsə vurma var da, bu deməkdir ki. Bəs neçəyə vurmadı? 21'i tutaq ki, 4'ə vursam, üzərinə 4 gəlsəm. Belə gedim də, buradan mənə asan gəlir. Buradan 1 də gələ bilərəm üzərinə. Buradan 3'ə də vura bilərəm. Amma axırda nə edə bilirəm ki? Vur 4 plus 4. İndi buradan fikirləşsəm, baxın necə alınır? Vur 3 plus 3 6'dan 21'ə, vur 3 18 plus 3 21. Vur 4 plus 4, vur 3 plus 3, vur 2 plus 2. Burada nədir? Vur 1, elə 1 eləyir, üzərinə 1 gəlsən eləyir 2. Bəs belə davam etdikdə 1'ə vur, üzərinə 1 gəl, 2'ə vur, 2 gəl, 3'ə vur, 3 gəl, 4'ə vur, 4 gəl. İndi 88'dən alacağımız ədəd 88'i nə edəcəm? Vuracam 5'ə, 88'i vuracam 5'ə, üzərinə gələcəm 5'ini. Bu bizə nə verir? 440, üzərində 5 gəlsəm 445. Devam edirik. Növbəti sual gəlin 21'ə də baxaq. 21-ci sualım deməli 2, 10. Baxıram ki, birdən-birə çox artır, düzdür? Birdən-birə çox artmış olur. Bəs necə artır? Bunun qaydası, ardıcıllığı belədir. Yəni, belə baxsaq, baxın, 2'ni necə yazıb? 2 bizim üçün nədir? 1'in kvadratı kubu istədiyin ədədi qoyarsan. 1'in kubu plus 1. İndi buna baxın, onu necə alıbdır? 2'nin kubu plus 1. 2. Səhv alındı. Sonra devam edirəm. 3'ün kubu plus 3. İndi 68. 4'ün kubu edər neçə? 64. Plus 4, 68. 5'in kubu 125. Üzərinə gəlirəm nəyi? 5'in. Bu da edir 130. Mənə növbəti 6'nın kubunu soruşur. 6'nın kubu, üzərinə gəl 6 yazsam. 6'nın kubu edir 216. Üzərində 6'sını gəlsəm 222 rəqəmini alaram. Yəni C variantı. 6'nın kubu plus 3. Devam edirik. Elə 22-ci suala baxaq. 22-ci sual fərqli bir üsuldur. Yəni burada Fibonacci üsulu ilə baxırıq. Nə edib bəs? Fibonacci üsulu nədir? İlk iki rəqəmlə üçüncü rəqəmi, sonra bu ikisindən digər rəqəmi almağa çalışırıq. Fibonacci üsulu budur. Necə alıram? Baxın, 1 ilə 2'ni topladım. Etdimi 3. Vururam 2'yə. Topla, arasına toplama qoyum. Vur 3'ə. İndi eyni qayda həminki bunu da götürürük. Yəni 2 ilə 6'nı toplayıram. 8. Vururam 2'yə 16. 16 ilə 6 toplayıram. 22. Vururam 2'yə. Neçə edir? 44. 16 ilə 44 toplayıram. Edir 60. Vururam 2'yə 120. Növbəti 120 ilə 44'ü toplayıram. Neçə edir? 164. 164'ü də 2'yə vursam alaram 328. Bu Fibonacci üsuludur. Növbəti devam edək, görək necə yazırıq. Hansı suala baxaq? Misal üçün baxaq 29'a. 29-cu sualda elə yaxşı oldu 29-cu suala baxmamız. Bax, bu da Fibonacci üsuludur. Bəs necə yazırıq? Yəni ilk ikisinin cəmindən. Baxın, ilk ikisini topladım. Etdi 5. Üzərinə 1 gəlirəm. 5 plus 1. İkincidə 2 ilə 6'nı topladı 8. Üzərini gəlirəm 2'sin. Aldım onu. İndi yenə 6 ilə 10'u topladım 16. Bu dəfə yenə üzərinə 1 gəldim. Onunla 27. Onun 7'ni topladım. Elətdi 27. Üzərini gəlirəm 2'si. Deməli nə edir? Toplayır ikisini. Bir dəfə üzərinə 1 gəlir. Növbət dəfə 2 gəlir. 1 gəlir, 2 gəlir. 2 gəldim. Bu dəfə 1 gələcəm. Topladım 46. Üzərinə 1 gəldim 47.
Bu ikisini toplayıram. Sonra gəlirəm üzərinə 2'sin. Toplayanda edir 76. Üzerine de 2'sini gəlsəm edir 78. Yəni C variantı. Bunlar da bizim Fibonacci qaydamız. Növbəti davam edək. Gəlin paralel qaydadan birinə də baxaq. 34-cü suala izahına bir yerdə baxaq. 2 dənə sual işarəsi var. Mənim birinci ağlıma gəlir ki, buna paralel baxım. Alınmırsa təbii ki də qaydacam geriyə. 2-dən 4-ə. Üzərinə 2'sini də gələ bilər. 2'yə vura bilər. Onda nə edirəm? Devam edirəm görüm nə edib. 2'yə vurdu, 2'yə vurdu, 2'yə vurdu. Demək ki vur 2'dir də bu. 2'yə vurur. 32'ni də 2'yə vursam birinci sual işarəm alınacaq 64. Əgər 64-dürsə cavabım çıxır əslində B variantı. Gəlin ikincinə də baxaq. Görək necə davam edib. Vur 2-dir bu. Necədir? Plus 2 yazaq. Niyə? Çünki plus 3 yazıb. Plus 2, plus 3. Devam edir. Baxın plus 4, plus 5, plus 6 olacaq. 16'nın üzərinə 6'sını gəlsəm 22. Yəni B variantım alınır burada. 64 və 22 rəqəmləri. Devam edək. 40-cı sual. Deyir ki, nə edibdir burada? Necə yazıbdır? Gəlin baxaq nə edib də. Əgər başdan çıxara bilmirəmsə, gəlin axırdan gəlim. İndi sual işarəsi axırda olduğuna görə axırdan sonradan fikirləşir ki, gəlməyim də axırdan, başdan gedim. Axı burada nə edim mən? Sıfıra vursam desəm, alınmır. Düzdürmü? Bir çıxsam, tutaq ki, deyək, sıfıra vurduq, biri sıfıra vurduq, 0. Tamam. Sonra yenə sıfıra vuracam. Nə edəcəm? Onda belə başlayırıq. Baxın, nə edib? -4'ün çıxır birindən. -4'dən üzərinə gəlir 1'in. Buradan gəlsə üzərinə gəlir 1'in. Plus 1. Onda devamında gəlsə. İndi başdan qaydacaq. Sadəcə qaydana başa düşməyə çalışırıq. Burada vurur 3'ə. İkisini də gələ bilər. Amma ikisini gələndə baxın. Burada üzərinə 1 gəlir. Düzdür. -1-ə müsbət 1 0 edir. Axı burada ikisini gəlsə cavab alanmır. Ona görə vururam 3'ə. Deməli qaydamız necədir yoldaşlar? Gözləyin bir dəqiqə başdan başlayırıq. Deməli -1 vur 3. -1 vur 3. Vur 3. -1 növbəti olacaq vur 3. 4'ü də 12'ye vuranda -4'ü 12'ye deyirəm. 4'ü də 3'ə vuranda -12 edir. -4 -3'ə vuranda edir -12. Devam edirik. Bəlkə 43-cü sualı da baxaq. Böyüyə gedibdir. Deməli, baxıram ki, bu rəqəmlər nədir? Kvadratdır. Yəni, baxın, 3 nəyin kvadratdır? 9'un. Evet, bağışlayın. 9 nəyin kvadratı? Tərsi nə oldu? 3'ün. Birinci rəqəm kvadrata qaldırdı. Sonra çıxdı 3'ün. Kvadrata qaldırdı, çıxdı 3'ün. Baxın, kvadrata qaldırdı, çıxdı 6'sın. Demək ki, neyinir? Əslində özündən əvvəlkin çıxır. Baxın, 9'dan 3'ün çıxdı, düzdür. Özündən əvvəlkin çıxdı. Özündən əvvəlkini kvadrata qaldır, özünü alır. Özündən əvvəlkinin özündən çıxır, sonrakini alır. Nə qarışıq cümlə oldu? 36'dan bir də çıxdı 6'sın. Ondasa, indi neyniyib? Baxın, 30'dan çıxıb neçəsin? 30'dan 6 900'ü. Kvadrata qaldırdı, 6 900. İndi mən 900'ün neçəsini çıxacam? Özündən əvvəlki, yəni 30'un çıxacam. Bu da edir 870. Neysə qarışıq izah elədim bunu. İnşallah başa düşmüşsünüzdür. Devam edirik. Baxım nə sual. Burada 45 ilə 46'ya baxaq. Bunlar rəqəmlərinin işləmədi. Gəlin ikisinə də baxaq. 44'də nə edib? Yenə görürəm ki 4 ilə 43'dən 25. Əslində bunun necə özümüzə rəqəmlərin işləmə olduğunu hardan başa düşə bilərik? Yəni o baxmaqla necə baxaram? Görürəm ki necədir? Baxın, bir azaldı, çoxaldı, çoxaldı, çoxaldı. Bəs niyə azaldı sonra çoxaldı? Yəni ümumi bir artım yoxdur. Yəni ki get-gedə azalmır, get-gedə çoxalmır. Bu mən Fibonacci'də də görürəm. Fibonacci deyirəm, bağışlayın. Paralel üsuldan görürəm ki 2-2 gedir. Ona görə biri az, biri çox, biri az, biri çox olur. Burada isə biri azaldı, digərləri çoxaldı. Yəni nəsə uyğunsuzluq var da. Uyğunsuzluq yox deyə sadəcə fərqli üsulla baxırıq. Baxıram rəqəmlərini işləməyə. 43 rəqəminin rəqəmləri ilə işləyəndə fərq edirəm ki 4'ün kvadratı ilə 43 rəqəminin, 4'ün kvadratı ilə 3'ün kvadratı mənə verir 25'i. 25'də 2'nin kvadratı ilə 5'in kvadratı mənə verir. Yəni onların cəmləri mənə verir 29 ədədini. Demək ki nə edir? Birinə yazıram. 4'ün kvadratı plus 3'ün kvadratı. Öncənin devam edir. Eyni qayda 9'un kvadratı 81 plus 2'nin kvadratı
4. 81 ilə 4 topladı 85. İndi mən növbət nə edəcəm? 8-in kvadratı ilə 9-un kvadratını toplayacağam. Yəni cavabı almaq üçün 64 plus 81 mənim köməyimə çatar. Bu da mənə verər 145, yəni A variantı. Devam edirəm 145-də. 145-də yenə eyni qaydadır. Ona görə baxmayacağam. Eyni qaydadır. 6-ın kvadratı plus 3-ün kvadratı. 9-dan 36 topladı 45 aldı. Növbəti yenə rəqəmlərin işləmə sualı çıxdıqda yenə elə bir suala baxarıq. Devam edirəm. Gəlin baxaq, belə böyük rəqəmlər olanda, yenə necə baxırıq? Əslində, bayaq dediyim üsul burada işə yaradı. Baxın, artdı, azaldı, artdı, azaldı, artdı, azaldı. Bəs bir artı, bir azalır. Onda mən buna paralel üsulla baxacam. Necə oldu sual? Paralel üsulla baxacamsa, gəlin baxaq. Necə azalır? Baxın, 516-dan 497-yə gedəndə minus 19 da, düzdürmü? Eyni qayda 497-dən yenə 19-un çıxanda edir 478. Yəni 19 vahid azalır. Mən növbəti birinci sual işarəmi alanda neçədən? 459-dan çıxacam 19-unu. Yaxşı, 459-dan 19-unu çıxsam alaram 440. 440 ondasa ya A ya da D variantıdır. Ondasa ikincinə də baxmaq məcburiyyətindəyim. Baxıram ki, nə qədər azaldı. Burada azalır 17 vahid. Minus 17. Sonra yenə 17 vahid azaldı. Yenə 17 vahid azaldı. Yenə 17 vahid azalsam. Necə alaram? 17 vahid azaldığında deyəsən səhv yazdım. Bir dənə gözləyim. 17 vahid azalmışıq. 17 getmir. Elə başdan getdim. Baxın, heç burada 17 olmur, axı 21 olur. Minus 17, minus 21. Sonra, bu 25'dir. 4 vahid artır. 25, 15 yazdım axı. Nə olub bu cümlənin? 25, 17, 21, 25, ondasa 29 vahid azalacaq. 29, ondasa 570. D variantı. Onlar belə səhvlər. Devam edirik. Növbəti hansı suala baxaq? Misal üçün, gəlin baxaq 60-cı suala. Görək necə artıb, necə çoxalıb. Baxıram ki, rəqəmlər ola bilər artıbdır, amma münasib bir qiymətlə artıbdır. Tutaq ki, vurma ilə artmayıb da. 90-cı neçəyə vuraram, bunu neçəyə vuraram artar. Normal artıbdırsa, gəlin baxaq onda neçəncə artıb. Baxıram ki, 42-dən 93-ə 51 vahid artıb, düzdürmü? Plus 51. Devam edirəm. Bəs 93-dən 164-ə nə qədər artıb? 71 vahid, düzdür? Plus 71. Yazdım 71. 71. 164-dən 255-ə nə qədər artıb? 91 vahid, düzdürmü? Plus 91. Növbəti. Plus nə qədər artıbdır? Artıq deməli 111 vahid artıbdır. Plus 20 artır, fikir verin. 51, 71, 91, 111. İndi nə qədər artacaq? 131. 131. 366-nın üzərinə 131-in gəlsəm, alaram 497. Doğru cavabımız belədir. 61 də indi əslində. 61 də 10 azalır, 20 azalır. Başdan sona gedin. Devam baxsaq. Gəlin 64-cü sualda baxaq. 64-cü sualda baxsam. Nə edibdir? Necə asandır? Baxın, üzərin gəldi 0. Üzərin gəldi 1. Üzərin gəldi 2. Üzərin gəldi 3. 7-dən üzərin gələcəm 4. Yəni 11. O qədər çətin bir şey yoxdur. Hər dəfə çətin cavab axtarmağa çalışmırıq. Devam edirəm. Neçəyə baxaq? Misal üçün, gəlin baxaq buradan 71-ə. Rəqəmlərin işləmədi. Fikir verin. Yenə eyni qayda. Görürəm ki, nə oldu burada? 1 artdı. Bunu bilmirəm indi. Neysə ki, buradan devam eləsəm. Artdı, artdı, azaldı, azaldı, artdı. Bu necə bir ardıcıllıqdır? Paralel də baxanda olmur. Paraleldə fərqi yoxdur. İstəyirsiniz axırdan gəlin. Sual şərəsi əvvəldə olanda axırdan gələ bilərsiniz rahat. Danışa bilmədim yenə. Deməli, 71-də buradan gəlsəm, 2 gəlsəm paralel olaraq. Yaxşı, 25. Deyək ki, 11 vahid azaldı. Bəs niyə artdı sonra?
Demək ki, nə edirəm? Yenə eyni qayda. Bunları gördükdə baxıram rəqəmlərlə işləməyə. Rəqəmlərlə işləməyə istəyirsiniz rəqəmləri vura bilərsiniz. İstəyirsinizsə toplaya bilərsiniz. Bax, toplayıram. 1 ilə 0-ı topladım, aldım 1. 2 ilə 0-ı topladım, aldım 2. Bu qalsın. Burada aldım 4 rəqəmlərin cəmindən. Burada aldım 5. Burada aldım 6, 7, 8 və 9. Mənim arada hansı rəqəmi çatmır? 3 çatmır da. 3-ü necə düzəldərəm? 3, 0 burada ola bilər. 2, 1 ilə də, 1, 2 ilə də düzəldə bilərdik. Ne variantla axtarıq onu? Devam eləyək. Bugün 73-cü sualı da baxaq. Deməyək ki, niyə mənfi oldu? Necə baxacağım? Baxacağım paralel. Niyə bir artdı, bir azaldı? Birinci paralelə baxıram rəqəmlərin işləməzindən əvvəl. Minus 5. Minus 5. Minus 5. 3'ten 5'in çıxsam edər də mənfici. Minus 5. Minus 5. Devam edirəm. Onda ikincinə də sual işarəsini tapa bilmirəm. Bax. Buradan gəlirəm sual işarəsini tapmaq üçün axırdan. Ondasa nə oldu? Minus 5. Axırdan gələndə minus 5 qoyuq. Ox işarəsini qoyun. Buradan yenə minus 5. Burada 3 yazmışam. Ya 5 yazmağa çalışırdım. Yenə minus 5 olacaq. Minus 5 oldu da burada olur 23. Yenə ondan da 5'in çıxanda 18 alınır. Cavabımız D variantı yoldaşlar. Devam edirəm. Hansı suala baxaq? 79'a baxaq görək burada nə edibdir? Axırdan gəlsəm plus 5 düzdür. Plus 10 bağışlayın. Sonra plus 8. Ay minus 8. Böyün nəsə alınmır. Yenə də devam edəcəm. Vur 2. Plus 7 də yaza bilərdik. Yazmadıq. Neyse. Devam edək. 14. Yenə plus 10. Hə, ardıcılığa baxın siz. 3 dənə 3 dənə gedir. Yəni plus 10 minus 8 vur 2. Plus 10 minus 8 görək 16 alınacaq mı? Ay sağ ol. Minus 8 etdi 16. Vur 2 32. Devam edək. Neçəyə baxım? 83'e baxım. Fərqli bir sual. Əslində bunlara baxanda mən nə görürəm? Burada bilsiz nədir bunlar? Rəqəmləri toplayıb belə deyək də, rəqəmləri toplayıb, rəqəmləri cəmi. Ay, bağışlayın. Aha, 9. 9 nədir? 9 vur 1'dir. Vur 1. 18 nədir? 9 vur 2. 9 vur 2. Burada 9 vur 3. 27 olması üçün. 9 vur 5. Sonra nə olur? Nəyə görə 5'e vurur, nəyə görə 3'e vurur? Ondan sonra 9 vur 5 gəldisə, bunun bir ardıcılığına baxmayaq da. Yəni 1, 2, 3, 4 axtarmayaq. Bu rəqəmləri biz götürək 9'un vuruqları kimi. Yəni hamısı 9'a tam bölünür. Ondan sonra variantlardan 9'a bölünən bir dənə 72 rəqəmini götürə bilərik. Devam eləyək. Buradan bir dənə də suala baxaq. 90-cı suala baxaq. Biraz balacalaşdırım, devam edək. Deməli, 5'dən 12'yə necə gedib? Plus 7 da düzdürmü? Əslində buna paralel baxa bilərik, ona baxıram. 4 gəldi, 4 gəldi, 4 gəldi, baxa bilirik. Plus 4. Plus 4. Plus 4. Baxın, 50 sual şərəsini alırıq. Plus 4. 21. Hani 21? B variantı. Sual şərəsini aldım deyə devamına baxmadım. Yaxşı, devam edək. 92-ci sualı da baxaq. 92'də baxıram ki, yenə bir artı bir azalıb düzdür. Paralel baxanda nə etdi? 10 vahid azaldı. 10 vahid azalsa 160, 10 vahid azalsa minus 10, 150. Əsam, demək ki 160 cavabım doğrudur. Devam eləyək. Hə, bax 98. Həmçinin burada neçə var? 98. 99 da deyə bilərikmi? Yox, elə 97 deyə bilərik, 98 deyə bilərik. Hər ikisi, bunlar bilirsiniz nədir? Bu ədədlər tərs ədədlərdir. Bəs tərs ədədlər olduqlarını hardan bilirik? Baxın, sizə bir dənə ipucu verim. Əgər bir neçə dənə axırına baxın, axırı hamısını 1 ilə qutarır və yaxud da bu bizlər olmaya bilər. Ən azından bir ardıcıllıq var. Eyni şəkildə 98'də də baxın, 2 dənə, 3 dənə 1 ilə qutaran var. Bunu görəndə, belə görəndə ədədləri tərsinə baxmağa çalışın. Tərsinə yəni necə? 21 deyil, 12 adlandır. 12. Aha.
41 değil, 14 adlandır. Buna 18, 24, 32, 42. Bəs necə artıb indi? Plus 2, plus 4, plus 6, plus 8, plus 10. Növbət necə gələcək? Plus 12, 10 yazdım, 12. 10 dedim, 12 yazdım. Olmadı. Növbəti alınacaq 42-nin üzərində gələcəm plus 12. Plus 12 gəlib, yazacağım 54. Amma, neçəni yazıram? 97-ni. 54 cavabını götürməyəcəm. Bax, 54 də var. Niyə? Çünki tərsin vermişdi axı mənə. Sual işarəsinin yerində olacaq 45. Diqqətli olun, 54 yazarsınız. 98 də eyni qaydadır. Devam edirəm. Əslində bütün tip suallara baxmışıq. Olsun, neyini, buna da baxaq. 102. Bir dənə qaldı nə? Bir dənə qaldı sadə ədədlər. Onu da axırlardan tapım, indi yazaq. Deməli, 21, 26 nə qədər artdı? 5 artdı deyə bilərik. 5 artır, amma baxın görün nə qədər artır. Sonra davamlı artır. Burada nəsə başqa bir şey var. Deməli, baxıram ki, 4 artıb. 4-ü necə adlandıraram? 4-ü 2-nin kvadratı. Bax, rəqəmlərin işləmədi. 2-nin kvadratı plus 1-in kvadratı. 2-nin kvadratı plus 1-in kvadratı. Nə edir? Mənə edir elə 5 artıb. 4 artmayıb, 5 artıb. Deyirəm axı. 2-nin kvadratı plus 1-in kvadratı. Kvadrat plus 1-in kvadratı. Bu etdi 5. Cəmi 5. 5-i gəldim onun üzərinə. Baxın indi. 2-nin kvadratı 26-nı yazıram. Plus 6-nın kvadratı. Bu mənə verdi 36, 40. 26-nın üzərində 40 gəldi elədi 66. Axıra qədər getməyək də buradan bunu alaq artıq. 2-nin kvadratı plus 2-nin kvadratı plus 1-in kvadratı. 2-nin kvadratı plus 2-nin kvadratı. 121-in rəqəmlərini yazıram. Plus 1-in kvadratı. Bu da mənə verir nə qədər? 4, 4, 1. Yəni 9 vahid artacaq. O da edər 230. A variantı. Sadə ədədlər. Sadə ədədlər. Qoyun kökdən də birinə yazaq. Neyinə fərqli olsun. Baxıram ki, ədədləri nə edib? Bax, bu 1-in kvadratıdır. Bu 2-nin 3-ün kvadratıdır. Buradan kök alıb. 5-in kökü. 5-dən kök alıb. Onda qayıdıram geriyə. Niyə? Baxın, deyim niyə. 1-dən kök aldı. 1-indən kök alır. İkinciden kvadrata qaldır. 3-ün kvadratı. Bax, 5-dən kök alır. Kök adda 5 edir. 7-ni, rəqəmlərə baxın. 1, 3, 5, 7 kvadratıdır. 9-dan kök aldı. 9. 11-in kvadratı 13-dən kök alacaq. Kök adda 13. Növbəti, baxın, fərqli gözümə nə görünsə baxacaq. Belə rəqəmləri çox görəndə dediyim kimi nəyə baxırıq? Paralel usula. Növbəti dedim bir dənə sadə ədəd. Sadə ədədlər buralarda olmalı deyə. Bir dənə baxım. Elə 145. 145. 2 dənə şey görürəm. Yoldaşlar, baxın. 4, 4, 4. Axırı 4, axırı 2 dənə 3. Bu, bayaq da demişdim. Neyin yerdik burada? Tərsinə baxırdıq. Yəni, 32-ni 23 qəbul elədim. Sonra 92-ni 29 qəbul elədim. 31, 37, 14-ü 41 qəbul elədim. Yaz deyəsən, qarışıq yazdım. 41, sonra 43, sonra 47. 43, 47. Bəs bunları deyəsiniz ki, belə yazdığı yeni bir şey görmədik axı. Amma bunların fikir versəz, hər biri sadə ədədlərdir. Sadə ədədlər olduğuna görə, baxın, 23, 29, 31 ardıcıl sadə ədədlərdir. 47-dən sonra sadə ədəd neçə gəlir? 49 olmaz, 51, 53 olur da, düzdürmü? 53. İndi mən 53-ü götürəcəm. Yox, nəyi götürəcəm? Tərsini, yəni 35. 35 cavabın 53 də var, diqqətli olun. 144 də elədi. Qoy bunu sileyim. Nə qədər uzun yazmışam. 44-cü sual da eynidir. 44-də. Baxın, burada elə sadə ədədləri çevirəndə elə sadə ədədlər çıxır. 13, çevirməyəndə baxışın, çevirməyəndə elə 13, 17, 19, 23, 29, 31. Növbəti ədədimiz neçədir? Sadə ədəd olaraq 37. Fərqli bir sualımız qalmadı. Yəni ilə axırıncı sualımızda 174-də izah edirəm. Sonra başlayırıq 4-cü sətrin tamamlanması izahına. Videomuz da çox uzun olmasın. Deməli, 170 başlayayım dəqiqə.
174-cü sualda axırıncı sualımız. Görə elə necə bir ardıcıllıq var? Nə edərik? Elə bu da Fibonacci qaydasıdır. Necə? Baxın, 5 ilə 4-ü topla. Axırdan gəlirəm da. Daha balacadılar deyə. 5 ilə 4-ü topladım, aldım 9-u. Baxın, 5 ilə 9-u topladım, aldım 14-ü. 14 ilə 9-u toplayacağam. Alacağım neçə? 23. A variantı. 23 ilə 14 ilə 23-ü toplayacağam. Alacağım 37. Və yuxarı yəni 254-ə qədər davam edir. Fibonacci qaydası axırıncı da oldu. Davam eləyək. 4-cü sətrin tamamlanması. Bu da elə ardıcıllıqdır. Burada da 3 dənə qayda ilə rastlaşacağıq. Orijinal üsul, yenə çarpaz və rəqəmlərlə işləmə. Eyni ardıcıllıqdakı kimi. Çarpaz yoxdur. Sadəcə çarpazda burada indi izah edəcəm. Sualı biraz da böyüdürəm üstündə işləyə bilmək üçün. Deməli, yenə eyni qayda. Sadəcə yoldaşlar, bunu əgər qəbulda düşəndə sizə nə deyir? Deyir ki, birinci ilə ikinci arasındakı əlaqəyə, uyğunluğa görə 4-cü sətri 3 ilə 4-də bir uyğunlaşdırın, 4-cü sətri tamamlayın. Onda isə 1-dən 2-yə 1 baxacağım, 3 ilə 4-də 1 baxacağım. Deməli, 1 ilə 2-də yenə eyni qayda. İlk əvvəl nəyə baxıram? Ardıcıllıq necədir ona baxıram. 3-dən 6-ya baxıram ki, 2-yə vurub üzərinə 3 gəlib. Niyə 2-yə vurduğunu hardan bilirəm? Baxın, 9-18 almaq üçün 2-yə vurubdur. Vur 2, yəni gözləyin. Vur 2 plus 3. Vur 2 plus 3. Vur 2 plus 3. İkinciyə baxanda nə görürəm? Plus 4 mü deyək, vur 4 mü deyək? Vur 4 deyəcəm. Nəyə görə? Baxın, 6-nı da 24-ə almaq üçün vurub 4-ə. Deməli, ondasa vur 4, vur 4, minus 2. Vur 4, minus 2. Aha. İndi, 3-cü suala, 3-cü sətrə baxanda, yəni 3-cü sətri də yazım. Sonra davam edək. Deməli, nə edək? Vurub 3-ə də ilk əvvəl üzərində ikisini gəlməyib. Çünki 8-də 3-ə vuranda 24 eləyir. Vur 3, belə yazıram. Vur 3, plus 5 desək. Vur 3, 3 yaza bilmədim. Plus 5. Vur 3, plus 5. Ondasa, 1-nin 2-nin arasındakı qanuna uyğunluğa baxsaq, belə bir xətt çəkirəm. Aha. 1-lə 2 arasındakı qanuna uyğunluğa baxsaq. Görürəm ki, birinci ilə ikinci arasında nə olub? İşarə dəyişməyib. Bir işarə dəyişməyinə fikir verəcəksiniz. Bir də rəqəmlərin dəyişməyinə. İşarə dəyişməyib, amma 2 olub 4. Yəni 2 vahid artıbdır. Ondasa nə edəcəm? Bax, işarəni dəyişməyəcəm. Vur yazsam. 3 olacaq 5. İndi ikinci zərgəyə baxın. İşarə dəyişib, rəqəmin özü də bir vahid azalıb. Ondasa, işarə dəyişəcəksə minus, rəqəm bir vahid azalacaqsa 4. Deməli, necə oldu? Vur 5, minus 4. Buna uyğun olaraq variantımı axtarıram. Ondasa, vur 5-dirsə A variantı getdi. B variantı qalır. Davam edək görək. Vur 3, vur 5, çıx 4. Vur 5, çıx 4. Və cavabım B variantı. Belə. D variantında burada axırda çıxmayıb, toplayıbdır. Ona görə bu da gedər. Davam edirik. İkinci sual eyni qaydadır. Hər tipdən istəyirəm bir dənəsinə baxaq. Misal üçün 5-ci sualda çarpaz baxacağıq. İndi yenə ardıcılıqları yazırıq. Çarpaz olduğunu hardan baxan kimi deyirik? Baxan kimi deyə bilmirik əslində. Birinci yenə ardıcılıqlarımızı düzürük. Yəni necə artıbdır ona baxırıq. Sonra görək necə olur. Baxın. Nə edək? Vurub 2-yə. Düzdür. Vur 2. Plus 3. 27-dən 81 almaq üçün vurub 3-ə. Sonra üzərini gəlib 4-ün. Aha. İndi ikincinə də baxıram. Yenə nə edib? Üzərini gəlib 3-ün. Yaza bilmədim bu 3. Sonra nə edib? 15-dən 30 almaq üçün vurub 2-yə. Deməli, digitalizm işləmir deyə məcburan belə yazam. Plus 4 nə edib? Bu dəfə 3-ə vurubdur. İndi yoldaşlar, fərqli rənglə göstərim. Görün ki, nəyə görə çarpaz deyirəm. Baxın, 3 gəldi bura, 2 getdi bura. Buranı da ayırıram. 3 gəldi bura, 4 getdi bura. Bax, gördünüz,
mavi ilə yazıma baxın. Çarpazda yerləri dəyişib sadəcə. Onda 3-cünü yazıram. Yerlərini dəyişib yazıram 4-cünə. Nə idi 3-cüdə? Vurub da, vurub 3-ə. Vur 3. Plus 2. Vur 4. Plus 2. Burada vurup 4'e. Üzerince bütün. Yerlerini değiştirəm indi. Bax, plus 2'ni buradan yazsam. Vur 3'ü buradan. İkinci olarak. Sonra yeni yerlerin beli değişəcəm. Plus 3'ü buradan yazsam. Vur 4'ü. Növbət. Aha. Deməli, onda sonra necə olar? Variantlarda axtarım. Plus 2 deyir. Vur 3. A variantı həll ki düzdür. Plus 3. Vur 4. A variantı elə doğru variantımızı alır. Başqasına baxmağa gerek qalmadı. Bu çarpaz. Bir də qaldı nə? Rəqəmlərin işləmə. Rəqəmlərin işləmə deyəndə birinə də baxaq. 6'ya baxaq, elə 6 rəqəmlərin işləmədir. Nəyə görə deyirəm rəqəmlərin işləmə? Buna baxanda bəli bilirəm. Yenə 1 ilə 2-yə, 1 ilə 2-yə, 3 ilə 4-ə baxacağıq. Görürəm ki, bir ardıcıllığım yoxdur da. Nə edibdir? Deyək ki, nəyə bölübdür? Bölməyib çıxıbdır. Neçəsini çıxıbdır? 39 çıxıb. Sonra artıb. Heç belə deyim də, azalma sırası da yoxdur. Bəs belə ardıcıllıq yoxdursa, elə ardıcıllıqlar mövzusunda kimi baxıram nəyə? Rəqəmlərin işləməyə. Amma alt-alta baxacağıq yoldaşlar. Çünki 1 ilə 2-nin qanuna uyğunluğuna baxırıq. Ondasa 58-dən 26-sın. Necə rəqəmlərin işləmə? 8 ilə 5 toplayıram. Nə edir? 13. 13'ü 2'ye vuranda nə edir? 26. Bax 19. Rəqəmlərini toplayıram 10. 12'ye vuranda 20. Devamlı. 42. Rəqəmlərini toplayıram 6. Vururam 2'ye 12. Eyni qayda gedir. 9 ilə 9. 18. 2'ye vursam neçə edir? 26. Deməli, eyni qaydanı mən 3 ilə 4'də də edirəm. 29. Rəqəmlərini topladım. 9 ilə 2'ni nə etdi? 11. Vurdum 2'ye 22. 22 olacaqsa getdi. Devamına baxıram. 32. Rəqəmlərini topladım. 5. Vurdum 2'ye 10. B variantını almış oluram. Axıra qədər baxmıram. Bir dənə də buna baxaq bəlkə. 11. Yenə rəqəmlərin işləmədi. 12 çarpazdır. Necə alıbdı? 30'dan 5'i almaq üçün bölüb də 6'ya. Böl 6. Görə elə nə edib başqa? Böl 5. Hə, baxın, böl 4. Böl 3. Və böl 2. 3 ilə yola getmirik. Bu da böl 2. Ondasa 6'ya bölməyini başlayıram. 54'ü 6'ya bölsəm 9. 9. Aha. 15'i 5'e bölsəm 3. 9, 3 devam edirəm. Ondasa cavabım D variantı çıxmış olar. 64 4'e bölürəm 16, 39'u 3'e bölürəm 13 və 46'nı 2'ye bölürəm 23 rəqəmi edir. Bütün fərqli suallara baxdıq. İstər ardıcıllıq, istərsə də 4-cü səthin tamamlanması suallarından. Yenə əlavə mövzunuz, bu mövzulardan suallarınız olsa mənə WhatsApp hesabından yaza bilərsiniz. Açıqlamada və bioda yerləşəcəkdir. Həm də Instagramdan, DM-dən mənə yaza bilərsiniz.